Salam kardeşim, yormuyorsun. Aleyküm salam. Tamam, ne desem? Keyfin yapalım. Keyfin yakış olsun, sağ ol. Hayır ola. Hırda işim düşübe sana kardeş. Ne işin düşübe kardeş? Hırda işim düşübe sana. Sen hırda işin düşmez adama. Bir kardeşi biraz görebilirsen. Ne lazım yine ki ama? Biraz pul lazım de. Vacib bir mesele var. Çatırmalıyım. Kemal, biz seninle dostluk, kardeşlik. İki gün evvel gelmiştin. Evde 2-3 manat pulum var idi, verdim. Yine gelmişsin, valla yüzünden de çıkabilmirəm. Mən o keçen defa aldığımı da, bunu da doğru formada ikisini sana çatdıracağım, narahat olma. Ürəyi buz yok, buz dağı kimi sağlam. Ne kadar verim? 500 manat ki var. Yani bir vacib məsələ var, yoksa demezdim, ağız açmazdım. Kemal, bak, 2-3 günə mən də pul verməliyim. Cibimdə olan pul bu. Uzağı, uzağı 3-4 günə sənədir, 500 manat çox yok. Narahat olma. İnşallah. Kemal. Nəsə ayrı-ayrı işlərlə məşğul deyilsən ha? Qəti qardaşım. Bax qardaşım. Qəti qardaşım. Mümkündür. Bundan 5 il əvvəl qardaşın sənə demişdi. Başım bir dəfə dəyib, elə bilirəm ki, təkrar səhvləri eləməsin. Qəti. Mümkündür olsun. İnşallah. Tək elə olsun. Narahat olma. Yaxşı. Sağ ol. Ola kəmən olsun. Salamat ol. Sağ ol. Şeytanımız bol olsun qardaşlar. 100 məndən. 100 də məndən. Az. 3 tuz. Başladım sizi itməyə. Hələ təzə başlamışıq. Mən getirmək istəyirəm qardaşlar. Qardaşlar, məndə pul qalın. Bu qardaş, mən... Cimdə qalan pul budur qardaş. Sən gələ birindən borc istədə. Buraya gələndə elə borc ötürür. Valla bu da borcdur, yəni hanım uşaqlar ondan götürmüş yəni. Mən də bu. Mən 300 mən qoyuram. 100 də varmı? Baş, məndə pul qalmadı, sizlər olsun ki. Maşına var da, maşına açar. Neyse. Bütün pullarım buraya. Maşallah. Gel. Ben burada mı? Gel. Bu axırda bilirdim də bu işin zibili çıxacaq axırda. Özgə malı can dərmanı bitir. Ləzzət yox. Lənət olsun. Maşından da oldu iş. Allah şeytana lənət eləsin. Şeytanın ən böyük hiləsi insanlara özünün olmasına inandırmasıdır.